Adnan Menderes 1899-cu ildə Türkiyənin Aydın vilayətində Çaxırbəyli kəndində torpaq ağası olan imkanlı fermer İbrahim Etəm bəy və Tevfiqə xanımın oğlu olaraq anadan olmuşdu. Bacısı Mələkə kiçik yaşında vəfat etmişdi. Menderes kiçik yaşlarında futbolu ilə maraqlanmasına baxmayaraq ibtidai təhsilindən sonra İzmir Amerika Kollecinə daxil olaraq məktəbdən bir zabit kimi məzun olmuşdu. Birinci Dünya Müharibəsi ərəfəsində ehtiyatda olan zabit təlimi almasına rəğmən keçirdiyi malyariya xəstəliyinə görə müharibədə iştirak edə bilmədi. Buna baxmayaraq, Türkiyə Qurtuluş Müharibəsində iştirak edən Menderes İstiqlal medalı ilə təltif edildi. Müharibədən sonra Fatma Berin xanım ilə ailə quran Menderesin Yüksəl, Mutlu və Aydın adlı 3 oğlu olmuşdur. 1930-cu illərdən etibarən Adnan Menderes siyasi fəaliyyətinə sərbəst firqədə idarəçiliyə başlaması ilə qədəm qoydu. Fəqət iqtidar partiyası ilə yaşanan problemlərə görə sərbəst firqə bağlandı. Bağlanmasından sonra Menderes də Respublika Xalq Partiyasına keçdi və 1931-ci ildə Aydın millət vəkili olaraq seçildi. Atatürkün ölümündən sonra iqtidarı qazanan İnönüyə qarşı Menderes müxtəlif istiqamətdə müxalifət bəsləyirdi. Bu müxalifətçiliyindən ən güclüsü kəndliyə torpaq paylanılması qanunu idi. Məhz bu qanuna görə bəylərin əlində olan torpaqlar dövlətləşdirilərək daha sonra kəndlilərə paylanılmalı idi. Özü də bəy ailəsindən gələn və torpaq sahibi olan Menderes və onun kimi mühafizəkar düşüncədə olan dostları Cəlal Bayar, Fuad Köprülü və Refik Oraltan Respublika Xalq Partiyasından istifa verdilər. 1945-ci ildə Demokrat Partiyanı təsis edən Menderes və dostları 1946-cı ildə keçirilən növbədən kənar seçkilərdə məğlub oldular. Məğlubiyyətin arxasında isə mənbələrə görə seçkilərdə yaşanan saxtakarlıq dayanırdı. Nəticədə Respublika Xalq Partiyası 85%-lıq səs qazanmasına rəğmən başnazirin istefaya göndərilməsi və beynəlxalq münasibətlərdə yaşanan dəyişikliklər və 1950-ci ildə keçirilən seçkilər nəticəsində Demokrat Partiya 52,7% səs toplayaraq Türkiyə parlamentində 420 millət vəkilinə sahib oldu. Bu prosesdən sonra Adnan Menderes Cəlal Bayarın istəyi əsasında başnazir vəzifəsinə gətirildi. Bu dövrdə Türkiyə Respublikasında bir çox dəyişikliklər yaşandı. Böyük xərc yaratdığı üçün dövlət maşınlarının böyük hissəsi satışa çıxarıldı. Yeni qanuna əsasən, Türkiyə lirəsi üzərində hər hansı liderin yox, sadəcə birinci prezident Mustafa Kemal Atatürkün rəsimləri olacaqdı. 1952-ci ildə Türkiyəni NATO-nun üzvü etdi. 1950-1954-cü illər arasında Türkiyə ciddi iqtisadi yüksəlişə keçdi. Bu dövrdə Türkiyə-ABŞ münasibətlərinin güclənməsi və Türkiyənin xarici sərmayəni cəzb edəcək qanunları qəbulu və Marshall yardımı nəticəsində Türkiyə iqtisadiyyatı ildə 9% böyümə göstərmişdir. 1954-cü il 2 may tarixində keçirilən növbəti seçkidə 57% səs toplayan Demokrat Partiya hakimiyyəti bu rekordla Türkiyə tarixində ən böyük səsi toplanmış partiya statusuna sahibdir. Bu uğurundan sonra Menderes nazirliklərə dövlətin istiqrarı üçün özünə yaxın şəxsləri təyin etmişdir. Çünki əvvəlki hökumətdə sahib olunan idarə etmə bacarıqsızlığı dəfələrlə nazirlərin istifalarına səbəb olmuşdu. Buna görə də bu tədbir məqbul sayılmışdır. Bu dövrdə yaşanan 6-7 sentyabr hadisələri Menderes əleyhinə, xüsusiyyətinə görə diqqəti cəlb edir. Çünki bu hadisədə etnik zəmində bir çox hadisələr yaşanmış və onlarca sivil vətəndaş və ya məkan dağıntılara məruz qalmışdı. Bu hadisələr nəticəsində Menderes hökuməti əleyhinə formalaşan qarayaxmalara rəğmən 1957-ci il seçkilərində yenidən qalib olan Menderes ölkə daxilində yenilənmələrə və tikintilərə start verdi. Bu istiqamətdə Ankara'da Orta Doğu Teknik Üniversiteti və Trabzon'da Karadeniz Teknik Üniversiteti quruldu. Menderes'in ilk dəfə ölüm ilə sınağı 1957-ci il 17 fevral tarixində İngiltərəyə ziyarətində baş verdi. Yaşanan təyyarə qazasında hər hansı bir xəsarət almadan qurtula bilən Menderes 1960-cı il 27 may tarixində hərbi çevriliş ilə qarşılaşdı. Müxtəlif sübutlar irəli sürülərək edamı üçün zəmin hazırlandı. Menderesin edamından əvvəl hərbi xunta 1961-ci ilin 9 iyulunda yeni konstitusiyanı təsdiq etdirdi. Nəticədə Menderes 17 sentyabr tarixində Yassada da edam edildi.
Menderes'in ölümü birçokları üçün Demokrat Partiyanın İnönü'ye karşı hörmətsizliyindən, bəzilərinə görə isə SSRİ-dən kredit alması faktlarına əsaslansa da, nəticədə Menderes'in ölümü Türkiyə Respublikasının sahib olduğu istiqrar və inkişafı sarsıtmışdır.